görmüşsünüz. Yəni çıxmayanlar, yoxa çıxanlar. Mən Azərbaycanda olanları çox da üstünə getmirəm. Məsələn, İsfəndər bəy Vahabzadə çıxmır. Adam Azərbaycandadır. O yaşda sən artıq belə deyək, düşünürsən ki, nəvələrimlə olum, nə bilim, həyatımı təhlükəyə atım. Mən məsəl üçün İsfəndər Vahabzadə gəlməyəcəm deyəndə mən incimirəm. Amma xaricdəkilər İsa Sadıxov bu cür kənara çəkiləndə mən başa düşürəm ki, orada pul rol oynayıb. Başqa heç nə. Pulunu verdilər, ağzını bağladılar. Vəssalam, bağışlayınız mən bugün